Bu soğuk kış aylarında öskürek, sine ağrıları ve bunun gibi birçok probleminiz mi var? Birçok pahalı derman preparatları ve diğer vasiteler köməyinizə mi çatmır? Daha çok qidalarınızda təbii ve keyfiyyətli məhsullara üstünlük verirsiniz. O zaman min bir dərdin dermanı, 100% təbii məhsulumuz olan, ölkəmizin ən səfalı, bitki örtüyü ilə zəngin güşələrindən olan Astaranın Talış dağlarından gələn, qatqısız, müalicəvi ve öz füsünkar ətri ilə seçilən təbii bal ve bal məhsullarımızı sizə dadmağa başlayın. Azərbaycanın bütün bölgələrinə sürətli çatdırılmayla daima sizin xidmətinizdə olmaqdan qürur duyuruq. Ətraflı məlumat üçün 051-448-2883 055-582-3251 əlaqə telefonlarına zəng edə bilərsiniz. Pure Honey, təbiətdən süfrənizə.